Başlayaq. Çəkirik, fonoqramı. Bu mıxtırıyan da bir mıx olub girib bizim gözümüzə. Nə deyirsiniz, razısınız? Zalim balası, qıraqdan baxan da elə bilər ki, Qarabağ alıb zəfər marşına çıxmışıq. Avropa xərclərdən imtina edərək, belə desək, rasxodu yüklədi Azərbaycana. Bakının nəqliyyat sistemi bərbad vəziyyətdədir. Bakıda ceyranlar, marallar, cüyürlər, meymunlar, sonalar, hətta itlər və eşşəklər də var. Amma bu o demək deyil ki, Bakını böyük bir qəfəs edib salmalısa milləti içinə. Bizim millətin milli sərvəti valla nək deyil. Səbr etdik, conlar, ivanlar gəlib siyasətimizə barmaq elədilər. 29 ildir səbr edirik. Biz səbr edirik, erməsi rəqsidir. Bakıda ev yox, Qarabağda torpaq tələb etmək lazımdır. Amma nə badə, biz axı səbirli xalqıq. Biz lazım gələrsəni gözləyirik. Bu lazım qədəş də Azərbaycana gələ bilmir ki, bilmir. Azərbaycanda hər şeyin qiyməti artdı, təkcə insanlarımızın qiyməti və onsuz da bayraq meydanına həsrət qalan bayrağımızın Şuşada qalxmasından savayı. Heç kimə yaraşdırmadığımızı özümüzə yaraşdırırıq.